Son dəqiqə. Ordumuz Qarabağda Ermən təxribatına cavab verib. İtkilər var. Məlumatı keçməmişdən öncə kanala abunə olmağı unutmayın. Xankəndi, Xəlfəli, Tuşsu torpaq yolundan istifadə edilməklə Ermənistan Respublikasından hərbi ləvazimatların, silah-sursatın və şəxsi heyətin Rusiya sülhməramlı müvəqqəti yerləşdiyi Azərbaycan ərazilərinə daşınmasının həyata keçirilməsi barədə operativ məlumatlar daxil olub. Qafqaz İnfo xəbər verir ki, bu barədə Azərbaycan Müdafiə Nazirliyi məlumat yayıb. Məlumatda bildirilir ki, martın 5-də səhər saatlarına daxil olmuş məlumatın yoxlanması məqsədi ilə qanunsuz hərbi ə, daşınmalar həyata keçirən nəqliyyat vasitələrinin Azərbaycan ordusunun bölmələri tərəfindən saxlanılaraq yoxlanılmasına cəhd göstərilib. Qarşı tərəfdən atəş açılıb və baş vermiş atışma nəticəsində hər iki tərəfdən həlak olan və yaralılar var. Azərbaycan tərəfi Rusiya sülhməramlı kontingentinin komandanlığının diqqətinin çatdırır ki, üçtərəfli bəyanatın bəndlərinin yerinə yetirilməsi qet şətsiz və tam təmin edilməlidir. Bildiririk ki, Qarabağ iqtisadi rayonu ilə Ermənistan Respublikası arasında yeganə istifadə oluna biləcək avtomobil yolu Xankəndi-Laçın yoludur.